COVID-19 virusunun yeni mutasiyasına yol xan şəxslərin 7 günədək azaldılan karantin müddəti yanvarın 24-ünəən əvvəl COVID test nəticəsi müsbət olan şəxslərə və onların müəyyən olan sıx təmasçılarına da şamil edilir. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarəetmə Birliyinin birgə yaydığı məlumatda bildirilir. Səhiyyə qurumlarına edilən çoxsaylı müraciətləri nəzərə alaraq Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2021-ci il 27 Noyabr tarixli 371 nömrəli qərarında edilmiş dəyişikliklə bağlı bildiririk ki, COVID-19 virusunun yeni mutasiyasına yoluxmuş şəxslərin 7 günədək azaldılmış karantin müddəti yanvar ayının 24-dən əvvəl PCR test nəticəsi müsbət olan şəxslərə və onların müəyyən olunmuş sıx təmasçılarına da şamil edilir. A mutasiyasının genetik xüsusiyyətlərini nəzərə alaraq vətəndaşlarımızdan səhiyyə qurumlarımız tərəfindən müəyyən olunmuş virusa yoluxma riskinə azaldan göstərişlərə əməl etmələri xahiş olunur. Aparılan tədqiqatların nəticələri göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarının yara da biləcəyi. Ağırlaşma hallarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Qeyd olunub ki, həllin vaksinasiyasında aktiv iştirak nəticəsində Azərbaycan da epidemioloji vəziyyətin sabit qalmasından nail olunub. Səhiyyə qurumları vətəndaşlarımızı yayılan yeni şitamdan qorumaq üçün gücləndirici booster dozu ilə vaksinolunmağa çağıb.